Avropa Birliyinin Gürcüstandakı səfiri Yanoş Herman Gürcüstan Xarici İşlər Nazirliyinə çağırılıb. Buna səbəb Avropa Birliyinin Cenevrə danışıqları üzrə xüsusi nümayəndəsi Herbert Zalberg'in qondarma Cənubi Osetiya lideri Anatoli Bibilovu prezident seçilməsi münasibəti ilə təbrik etməsi olub. Hermanla Gürcüstan Xarici İşlər Nazirinin müavini David Dandua görüşüb. Dandua görüşdə Avropa Birliyi nümayəndəsinin hərəkətinin qəbul edilməz olduğunu və tezliklə buna aydınlıq gətirilməsini tələb edib. Qeyd edək ki, Cənubi Osetiya Gürcüstan ərazisidir. 2008-ci ildə Rusiyanın Gürcüstana müdaxiləsindən sonra Moskva Cənubi Osetiyanı dövlət kimi tanıyıb və bu ərazidə ordularını yerləşdirib.